Şübhəsiz ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm zahiri gözəlliklə yanaşı, daxili gözəlliklə də zinətləndirilmişdi. O, təvazökarlıqla və həya ilə zinətləndirilmişdi. Onun həya və sadə həyat tərzini göstərən, Tirmizdə keçən və Əbubəkir və Ömərlə birlikdə olduğu bir hadisəni çoxlarımız bilirik. Ömər bin Xattab radiyallahu anhunun yeməyə bir şey yox idi və o, küçədə gəzərkən Peyğəmbərimizi əyləşən halda görür. Bu hadisə günorta vaxtı baş verir və yay vaxtı günorta çox isti olduğundan heç kəs küçədə gəzməzdi. O, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən soruşur, Ya Rasulullah, burada nə edirsiniz? Peyğəmbərimiz isə Ömərin çöldə olmasının səbəbini bilirdi. Onun evdə yeməyə bir şey yox idi. Və belə cavab verir, Eyni səbəbə görə, ey Ömər, eyni səbəbə görə. Çöldəyəm, çünki evdə yeməyə bir şey yoxdur. Onlar bu halda ikən Əbubəkir də gəzərkən göründü. Çünki ac olduğun halda evdə oturmaq olmur, çölə çıxıb ətrafda gəzirdilər. Bu halda üçü birlikdə oturub söhbət edərkən, səhabədən Əbul Heysam işdən evə dönürdü. İşini bitirib evə dönərkən onları görür və Ya Rasulullah, günün qızmar vaxtında üçünüz də burada nə edirsiniz deyə soruşur. Ömər cavab verir ki, yeməyə heç bir şeyimiz yoxdur, ona görə də burada oturub söhbət edirik. Əbul Heysam isə, belə şey olmaz, üçən gözəl insan burada aç halda oturmuşsuz, belə olmaz deyir. Əbul Heysam evdə yaşlı bir keçisinin olduğunu xatırladı və onlara mənim evimə gəlin, sizi yeməyə dəvət edirəm dedi. Sizə yemək ikram edəcəm, mənim evimə gəlin. Və tez evə qaçır, varı yoxu bircə süd yaşını keçmiş keçisinə yaxınlaşır və xanımına Allah rızası üçün bu keçini qurban etməliyik deyir. Bu keçini kəsməliyik. Sən yeməyi bişir, mən isə xəmir yoğurub çörək bişirim ki, ətlə birlikdə süfrəyə qoyaq. Beləliklə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Əbubəkir və Ömərlə birlikdə gəlirlər, ət və çörəkdən yeyirlər. Hansı ki bu yemək o zamandan günümüzə hələ də ən yaxşı yeməklərdən sayılır. Və Peyğəmbərimiz yeməyi bitirdikdən sonra münasibətin necə olur bilirsinizmi? Evdə heç bir şeyləri olmadığına görə o Əbubəkir və Ömərə xatırladır ki, onlar evlərini ac buraxıb bura gəliblər və Allah onlara bu neməti bəxş edib. Ey Əbubəkir və Ömər, summa latus'alunna yawma izin anin na'im deyir. Sonra o gün nemətlər barəsində hökmən sorğu-suala tutulacaqsınız. Yəni Təkəssür surəsindəki ayəni xatırladır. Allah bu yeməyə görə ona lazımı şükür etdikmi deyə soruşacaq. İndi gəlin düşünək, bizlər gündə 3 dəfə yemək yeyirik, amma Allahın nemətləri barədə heç düşünürükmü? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm isə yeməyi yeyərkən belə Allahın bu nemət barəsində ondan soruşacağının şüurunda idi. ثُمَّ لَتُسْأَلُنَّ يَوْمَ اِذٍ عَنِ النَّعِيمِ Bu nemət barədə Allah Teala'nın sizə verdikləri barədə mütləq sorğulanacaqsınız. Təvazökarlığı barədə isə Ənəs bin Malik radiyallahu anhu deyir ki, Mən Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə 10 il qulluq etdim. Ona xidmət etdim, yəni ona sadəcə baş çəkmirdim, onunla birlikdə düz 10 il yaşadım. Ancaq bircə dəfə belə olsun o məni cəzalandırmadı. Bircə dəfə belə olsun onun ağzından of dediyini eşitmədim. Bildiyimiz kimi of, narazılığı ifadə edən ən kiçik emosiyadır. Yəni bu, heç söz belə deyil. Sadəcə narazılığı ifadə edən bir emosiyadır. Və Peyğəmbərimiz heç bir zaman of belə deməyib. Ənəs həm də deyir ki, o mənə heç vaxt niyə belə etdin demədi və heç vaxt niyə belə etmədin də demədi. Subhanallah. Deyildiyi kimi, bir kəsi ailəsinə qarşı rəftarı ilə tanıyarlar. Bir insanı yaxın ətrafındakılarla münasibəti ilə tanıyarlar. Ailəmizə, həyat yoldaşımıza, övladlarımıza göstərdiyimiz üzümüz əsl üzümüzdür. Məsciddə başqa biri olmaq çox asandır. İş yerində başqa biri olmaq çox asandır. Lakin xanımının qarşısında, övladının qarşısında necəsənsə, O əsl sənsən. Ənəs bin Malik deyir ki, 10 il ərzində onun ağzından of kəlməsini heç vaxt eşitmədim. Bu, Peyğəmbərimizin əməllərinin mükəmməlliyindəndir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin zarafatları belə saf idi, təmiz və həqiqət idi. Yəni, o insanları zarafat edərək güldürdükdə belə bunu yalan danışmayaraq edirdi. Bunun da bir çox örnəkləri var. Bu örnəklərin biri yaşlı qadınla olan diyaloqudur. Yaşlı bir qadın Peyğəmbərimizin yanına gəlir və ey Allahın Rasulu, Allaha dua ilə məni cənnətə daxil etsin deyir. O yaşlı, dünya görmüş, təxminən 70 yaşlarında olan bir qadın idi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ona baxdı və ey mənim xalam, bilmirsən mi yaşlı qadınlar cənnətə girə bilməz dedi. Və qadın fəryad edib ağlamağa başlayır, bəs mən nə edəcəm deyir. Bu anda Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, ağlama, ağlama. Vallahi yaşlı qadınlar cənnətə girməyəcəklər, lakin Allah onları cavan hala salacaq və onlar cənnətə daxil olacaqlar, dedi. Bəli, bu Peyğəmbərimizin etdiyi bir zarafat idi.
qadın xoş müjdələr almaq üçün gəlmişdi. Ancaq məsələ bundaydı ki, cənnətə yaşlı halda daxil olmaq olmur. Cavan, bakirə olduğun hala qaytarılacaq və daha sonra cənnətə daxil olacaqsan. Yəni Peyğəmbərimiz bunu ona zarafatla bildirdi. Sonra isə Vaqiyə surəsindəki 35-ci ayəni oxumağa başladı. Biz cənnətdəki qadınları yeni biçimdə yaradacağıq. Videonun Səhih Əl-Buxarıda Ənəs bin Malikin rəvayət etdiyi gözəl bir hədislə yekunlaşdıraq. Bir gün bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləmə yaxınlaşaraq, Ey Allahın Rasulu, qiyamət günü nə vaxtdır deyə soruşur. Və əslində bu heç bir faydası olmayan bir sualdır. Bu sualla heç bir şey qazanmaq olmaz. Peyğəmbərimiz qiyamət gününün nə zaman olduğunu bilmirdi. Buna rəğmən o, bilmirəm, nəyinə lazımdır deməyə əvəzinə, ona daha münasib bir sual verir və deyir, o yaxınlaşan gün üçün nə hazırlamısan? Qiyamət gününü soruşmaq əvəzinə ona nə hazırladığına bax. Və kişi bir müddət səssiz qalır. Bu cümlə tamamilə onu sarsıtmışdı. Bu, bizə onu deyir ki, əgər kimsə sizdən mənasız sual soruşsa, onu gülüş obyektinə çevirməyin. Onu daha düzgün və doğru olan şeyə tərəf yönəldin. Həmin adam təəccüblənmiş və sakit qalmışdı. Bir qədər sonra o danışmağa başlayır və deyir, həqiqətən də mənim yetəri qədər namazım, orucum və sədəqəm, xeyirli əməllərim yoxdur. Lakin yanımda Allah və onun Rəsulu var. Və Peyğəmbərimiz də belə qarşılıq verir. Sevən sevdiyi ilə birlikdə olar. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.